olsa dostun tərifi. Hələ bu torpağa nə demişəm ki? İlahi baxışı sevən ürəyə, nəğməli dodağa nə demişəm ki? Yersizdir təkəbbür, yersizdir qürur. Mövzu var, yetim tək boynunu vurur. Hələ yazılmamış kitablar durur. Bu şama, çırağa nə demişəm ki? Arzular muncuq tək düzülür səfə. Çatdırar ömrümü şana, şərəfə. Sanki söz deyirəm birinci dəfə. Yaxına, uzağa nə demişəm ki? Salsın sinəm üstə yol çeşmələr. Eşq ilə dolu çeşmələr. Saflığa çağırır ulu çeşmələr. Çeşməyə, bulağa nə demişəm ki? Tanrıdan pay olan, Allahdan gələn o səslər sorağa nə demişəm ki? Uzaq ulduzlara, ulu göylərə, çiçəyə, yarpağa nə demişəm ki? Müqəddəs torpağa nə demişəm ki? Gözəl. Buna oxucusuna ait olan bir şeirdir, elə yazıb. Deyir, qardaş, kim deyir bu dünya keyfli damaqdır? Keyfi olanlar da keyfli deyilmiş. 100 il ömür sırf yaşasan belə, göz açıb görürsən, həftə deyilmiş. Vəfası yalandır, dostluğu hədər. Ötərli sevmişdi, əbədi kədər. Oxuya bilmədim axıra qədər. Dünya kitab kimi rəftə deyilmiş. Min ürək qırıla, min könül sına. Fələyin qılıcı çəkilməz qına. Verir verdiyini can bahasına. Tanrının heç nəyə müftə deyilmiş. Tanrının heç nəyə müftə deyilmiş. Yenə də Zəlimxan Yaqubdan. Nağıl danışardı nənəm gecələr. Nağılla dolardı sinəm gecələr. Uzun illər keçib aradan indi. Bütün olmuşları, olacaqları nağıla döndərib yaradan indi. Nağıl kimi gəlir mənə bu dünya. Ağqoç aydınlığa atardı məni. Qaraqoç atardı zil qaranlığa. Nağıllı günlərim qaydan deyil, qaydıb yanğımı soydan deyil. Nağıl kimi gəlir mənə bu dünya. Böyüklər ürəkdən sevinə bilmir. Uşaq sevincimi qaytaran ola. Dəniz istəmirəm, dalğa gəzmirəm. Bulaq sevincimi qaytaran ola. Ömür, vaxt əlində talanmış demək. Gördüyüm nə varsa yalanmış demək. Nağıl kimi gəlir mənə bu dünya. Qayğılar içində batdıq, talandıq. Fikrimiz dağıla qaldı. Aynən hardasan yetir özünü. Yenə ümidimiz nağıla qaldı. Nağıl kimi gəlir mənə bu dünya. Şirin nağıllara çox qulaq astıq. Dönüb özümüz də nağıl oluruq. Nağıl kimi gəlir mənə bu dünya. Nağıl kimi gəlir mənə bu dünya. Deyir, dağlar mənə gəl desə ürəkdən, gəlib elə bu yerlərdə qalardım. Təbiətlə sevincimi, dərdimi bölüb elə bu yerlərdə qalardım. Nəfəsimdə yaşadardım ətrini. Əzizlərdim çiçəklərin xətrini. Ömrün günün qiymətini, qədrini bilib elə bu yerlərdə qalardım. Nə gözəldir bu dağların talası. Mən geçsəm də könlüm burada qalası. Sevsə məni bir zalımın balası. Ölüb elə bu yerlərdə qalardım. Ölüb elə bu yerlərdə qalardım. Goranboy haqqında deyilib də yəqin bu. Deyir. Gəl sənə şeir oxuyub da onu yerə əvvəldə elə şeylər var. Gəl sənə şeir oxuyum. O da gəl sənə şeir oxuyum. Elə bir şey yoxdur. Onda elə bir şeir də var. Gəl sənə şeir oxuyum. Ardıcılıqla hamısını elə bir dənə çatdıran olsa söyləyərsin. Ana haqqında da bir şey var. Ana haqqında, anası haqqında. Yox, Zəlimxan Yaqubun ana haqqında mənim onun şeirini o mənə çatmadı. Yox, mən oxudum onu. Ana haqqında, indi hərənin bir şeyi var, değil mi? Bax, indi elə şey var ki, onu mən axtardım, ana haqqında kitabdan tapdığım oldu. Gördüm, öz anasına yazır özdə, amma o mənə yapışmadı. Bəlkə də pis şey deyil, Zəlimxan Yaqub pis yazmaz, pis deyil, intası mənim şeyimdə deyil. O mənə yadımda qalmayan şey, xoşuma gəlmədi. Yəni belə zəq o mənə pis mədi. Şeirin hamısını belə, demirəm, o uşağıdır, yazdığının o şey. Amma hamısını
xoşuma gəlmək nə deyək ona? Və o mənə yapışmadı şu. Onu mənim yadımda qalası deyil. Amma sana deyirəm, o bayaq şeir dedim. Gəlmişəm şeirini, bax gecə məni durğuz. O da uzun, neçə kupletdir. Bəlkə gör neçə kupletdir, 10 kupletdir, 12 kupletdir nədir. Yəni, elə bir heç bir şey, gözlüyümünü bilirəm. Elə çox şeylərini, hər şeylərini. Amma yapışmayan şey, yadımda yapışmırsa, xoşuma gəlmədisə, o rəhmətli papam deyir ki, Zəhrim xanın şeirindən, Zəhrim gedən adamın deyir, adı deyir, yadımdan çıxır. Amma yəni mənim xoşuma gəlmədi, xoşuma gəlmək deyil. Nə bilim, yadımda qalmır, belə şeir yadımda qalmır. Gördüm ki, mənə çatmadı. Amma Zəhrim, çox şeyləri var hələ. Adları yadıma sala bilsəm, Zəlimxan Yaqub, ən çox bildiyim Zəlimxan Yaqubdan. Zəlimxan Yaqub qədər şeirlərim çox bildiyim yoxdur, onu deyim. Ən çox Zəlimxan Yaqubdan bilmirəm. Şeirləri yadımda qalır, ən çox yadımda. Həm də adlarını demək lazım. Nizami Gəncəvi haqqında şeir yazıb. Sirdaşdır qocaya Gəncə Nizami. Nizami Gəncədir, Gəncə Nizami. Əyləşib dahilər səltənətində bütün dahilərdən öncə Nizami. Saralmaz bağçası, yox, yandı söz adlanan gür ocaq üçün. Eşqi çiçəkləndi bu torpaq üçün. 7 şair ömrü çatmaz bəlkə də tək 7 gözəli yaratmaq üçün. Saralmaz bağçası xəzan əlində. Pozulmaz nizamı pozan əlində. Pozulmaz nizamı pozan əlində. Əfsunlar, tilsimlər sındıran qələm. Hər şeyə qadirmiş yazan əlində. Yəni biraz mənalı şeydir, biraz çətin şeirdir. Saralmaz bağçası xəzan əlində. Pozulmaz nizamı, yəni nizamı pozan əlində. Yəni nizamı Allah tərəfindən nizamlanıbdır. Pozan əlində. Əfsunlar, tilsimlər sındıran qələm hər şeyə qadirmiş yazan əlində. Nizami Gəncəviyə bunu yazır. Bəhmən Vətənoğlu yaxşı qəşəng şeir yazır və Bəhmən Vətənoğlunun şeyləri, mənim onun təkrar şeiri yoxdur deyim onda. Bəhmən Vətənoğlu çox güclüdür. Bəhmən Vətənoğludan elə oradan-buradan eşitdiyimdən yadımda nə qalıb odur. Nizamiyə o da şeir yazır. Gör, Güneyli bəylər də var, Ənvər Rıza da var. Kəlbəcər şairləri çoxdur. Şey dedi, Kəlbəcərliyəm, onu dedi.